Gamix adlı Amerikadan əmlə maraqlı bir şey gətirdim. Zaryatka ilə işləyən coraflar. Həmçinin qutusundan 2 ədəd powerbank və corafları qoymaq üçün zəmbil çıxdı. Coraflar elastik, yumuşaq və nəfəs alandı. Həblə toksuz, zatsız da qalında isti saxlayır. Nənələr üçün pul qoymağa uyğundur. Ciblərində bilə şunur var, powerbankına taxıb, qoyruq coravın cibinə. Xüsusi proqramı vasitəsilə corabı xoddayıb, istilığı tənzimləyirik. İsinir. İstilik hava barmaq hissələrindədir. Məsəl üçün, normal coravın istilığına baxaq, indi də toklu coravımızın, yəni göğsoz. Nəzarovza çatdırım ki, ayaqqabın içində daha yaxşı sinir, istilik ayaqda yayılır əladır. Ayaqqabınız isə deyərdim ki, elə adi corava yaxın dəblə də. Söyüq havada çox olan insanlar üçün əla bir şeydir. Təsəvvür eləyin, qonaq keyfdiyi söz ki, xoş gördük Nazimdəy. Salam bala. Onlar coraflarımı zaryatkaya qoyun. Sən zaryatkaya taxıb batareykaları yandıraram, dədən yaşda kişi nəmir daşırsan, hə? Məhsulun linki və Comics-dən sifariş qaydası rəy bölümündə.